Doğdum ben burada. Liga değil, bir mektebinin bir yarışıdır. Rayan ben tamam da var diye dedim. Bizden sürüyor. Bizden sürüyor. Yok sizler de bizden. Daha mı yayınladın? Bu naaşkanlı. Abi, naaşkanlı. Ses var mı? Ses yok. Yok. Ben de hazırım, haberliyersin. Hazırım. Başlayabilirsin. Hər vaxtınız xeyir olsun, hörmətli futbol azarkeşləri möhtəşəm turnirə start verilir artıq. C qrupunun oyunları başladı. Hal-hazırda siz Qaraçuxur Əhmədli görüşünün şahidi olursunuz. Görüşü idarə edən hakim Gülnurə Əkbarzadədir. Gəlin komandaların start heyəti ilə tanışalaq. Əvvəlcə qonaq komanda Əhmədlidən başlayaq. Əhmədli göy geyimdə meydana daxil olub. Qapıda 1 Qurban Əkbərov, 5 Rəşid Məmmədov, 8 Toğrul Verdiyev, 11 Turxan Mustafayev, 2 Mehdi adı gözəl, 7 İbrahim İbrahimli komandanın baş məşqçisi Valeh Qurbanovdur. Qaraçuxur heyəti belədir. Qapıda 1 Kamran Məmmədzadə, 7 Telman Əlizadə. Beləliklə görüş start götürdü. Hər iki komandaya uğurlar arzu edirik. 8 Fəxri Abbasov indi dərhal da Əhmədli komandası hücuma atılır. Top qapının yanından keçir. 2 Qismət Paşayev, 5 Fərid Məmmədli, 10 Nicat Əvəzov. Əvəzadə, üzr istəyirəm, komandanın baş məşqçisi Ruslan Əzizov. Qaraçuxur komandası indi topu uzaqlaşdırmağa çalışır. Daha bir qapıya zərbə. Top qapının üstündən keçir. Kamran qapıdan zərbə ilə topu oyuna daxil edir. Fərid indi yenidən Əhmədli komandası hücumdadır. İbrahim idi qapıya zərbə indirən. Əhmədli altdan topu oyuna daxil edəcək. İçəriyə baxdı. Meydan sahibləri topu uzaqlaşdırır. Yenidən Əhmədli topu oyuna daxil edir. İçəriyə doğru ötürmə. Yenidən Qaraçuxur hücum açmağa çalışır. Fəxri sol cinahla sürətlə irəliləyir. İndi Nicat Nihada qarşı yox qayda pozulmadı. Altdan top oyuna daxil edildi. Qurban ötürmə bir qədər riskli alındı. Fəxri araya girmişdi, lakin Əhmədli futbolçuları müdafiədən çıxa bilər. Rəliyə doğru ötürmə, qapçı topu ələ keçirir. Kamran topu qüvvətli zərbə ilə irəli göndərir. Top həmkarına qədər gəlib çatdı. Qurbanın ötürməsi indi Qaraçuxurun hücumu yarımçı qaldı. Əhmədli sürətli hücum açmağa çalışırdı, lakin 7 nömrəli oyunçu Telman topu uzaqlaşdırır. Hörmətli futbol azarkeşləri, xatırladım ki, turnirin əsas məqsədi uşaq futbolunun inkişafı və təbliği ilə eyni zamanda futbolun kütləviliyinə nail olmaqdır. İndi yenidən Əhmədli komandası hücuma çıxır. Rəşid qapıya zərbə indirir, top qapının yanından keçir. Kamran qapıdan zərbə ilə, indi ötürmə ilə topu oyuna daxil etdi. Yenidən Turxan topu qarşıladı, amma dərhal da top itirdi. Yenidən Turxan topu uğrunda mübarizə aparır. Turxan sol cinahlar yeri bir rəqibini keçdi, lakin ona mani olurlar. Telman topu meydandan çıxarır. Qaraçuxur hücuma çıxmağa çalışırdı. Fəxri top uğrunda mübarizə aparır, lakin topa çata bilmir.
Hakim. Outdan. Bildirir ki top outdan oyuna daxil edilməlidir. Futbolçular indi səliqəli ötürmələr. Əhmədli hücumda da komandanın kapitanı Turxan. Lakin topa çatmaq olmur, Toğrul topa çata bilmir. Qara çıxır rəliyə göndər topu, lakin qapıya daha bir zərbə. Rəşidin zərbəsidir, top qapıdan aralı keçir. Kamran Məmmədzadə qapıdan topu oyuna daxilidir. Top uğrunda maraqlı idman mübarizəsi gedir, lakin top meydana tərk edir. Əhmədli yenidən qol axtarışlarını davam etdirir, lakin bu da öz bəhrəsini vermədi. Nihat Qaraçıxır futbolçuları topu oyuna daxil edirlər. İndi bir qədər riskli ötürmələr. İndi Fəxri solcuna qapıya zərbə və gol! Qaraçıxır hesabatçısı 8 nömrəli futbolçu Fəxri Abbasov topu qapıya göndərir. Möhtəşəm qol izləyirik. Əhmədlinin əksusunda yaxaladı və hesab açılır. Bir daha xatırladım ki, qolu 8 nömrəli futbolçu Fəxri Abbasov vurub. Əhmədli mərkəzdən top oyuna daxil edir. Ümidlərək ki, bundan sonra qolların davamı gələcək. Bizim üçün fərqi yoxdur. Hansı komanda qol vurur, əsas odur ki, maraqlı idman mübarizəsinin şahidi olaq. Əhmədli indi bərabərlik qolların axtarışlarına devam et. Turxan qapıya zərbə! Yox, qapçı! İkinci zəhd olsa da topu ələ keçirir. Kamran Məmmədzadə komandasını qoldan xilas edir. Yenidən Əhmədli hücumdaydı, lakin o da yarımçı qaldı. Az qala top Fəxriyə çatacaqdı. Qismət ötürməsi. Qonaqlar, yaxşı keçdi Turxan. Saxladı topu, iki rəqibin əhatəsindən keçdi. Qapıya iti bucaq altından zərbi indirir, lakin top meydansana tərk edir. Kamran qapıdan topu oyuna daxil edəcək. İrəliyə göndərdilər. Fəxri. Nihat. Turxan. Bəli, qayda pozulur. Hakim qayda pozuntusu qeydə alır. Əhmədli komandası hesabı bərabərləşdirə bilər. Onların əlinə əla bir fürsət düşüb. 11 nömrəli oyunçu Turxan Mustafayev cərimə zərbəsini yerinə yetirəcək. Hakim bildirir ki, mənim fikrimdən sonra qapıya zərbə vura bilərsən. Zərbə Turxan! Turxan Mustafayev hesabı bərabərləşdirir. 1-1 maraqlı qarşılaşmanın şahidi olur. Dərhal hesab bərabərləşdi. Mərkəzdən Qaraçıxır topu oyuna daxil edir. Lakin topu meydanda saxlamaq olmur. Görüşdə temp bir qədər artıb, futbolçular indi bütün qüvvələri atılıblar. Amma hakim bilir ki, alt yenidən təkrarlanmalıdır. Əhmədli Turxan idi bu. Turxan bu dəqiqələrdə böyük fəallığı göstərir. Fəxri yenidən sol cinahına məsuliyyəti özlərinə götürür. Hücumun cinahını dəyişir. Qapıya zərbə indirilir, qapçı komandasını qoldan xilas edir. Qismətin zərbəsidir qapçı, Qurban əla reaksiyayla topu meydandan çıxarır. Qaraçıxır üçüncüdən topu oyuna daxil edəcək. Nihat Cəfərov hakimin işarəsini gözləyir. Top oyuna daxil edilir, lakin Turxan topun qarşısını kəsdi, başını qaldırdı indi. Yox, alınmadı, istədiyi kimi ötürmək edə bilmədi. Qapçı topu irəli göndərir, Əhmədli futbolçulara topu qarşılayır. Firuz yaxşı keçmişdi, lakin topu ondan aldılar. Yenidən Turxan. Turxan müdafiəyə çəkilib, alladıcı hərəkətlər. Bir rəqibini keçdi ötürməsini etdi indi. Əhmədli komandası hesabı dönə keçə bilər, qapçı topu əlindən bıraxır, lakin ikinci zəhdlə topu ələ keçirir. Kamran topu irəliyə göndərir, bəli, yenidən Əhmədli futbolçular indi uzaq məsafədən qapıya zərbə. Rəşid Məmmədovun zərbəsi idi, zərbə bir qədər dəqiq alınmadı. Yenidən Kamran görüşlə bir-birlik, bərabərlik davam edir.
Turxan geriyə qapısı ilə oynadı. Qurban riskli hərəkətlər yaxşı ötürmə etdi. Firuz iki rəqibin əhatəsindən sıyrılır. Firuz Allahca hərəkətlər, hələ ki top Firuzdan, Əhmədlinin hücumu davam edəcək, lakin top meydandan çıxır. Firuz topu oynadı, daxildir, hər kəs də Firuzdan ötürmə gözləyir. Qara çıxır, topu almışdı, dərhal itirdi, yenidən Fəxri qapçı özbəzdi, qapıya zərbə, qapçı Qurban komandasını qoldan xilas edir, az qara çıxır. Yenidən hesabda önə keçmişdi, lakin qapçı bu episodda komandasını qoldan xilas edir. Nihat topu oyuna daxil edəcək. Ötürməsi istədiyi kimi alınmadı. Yenidən qara çıxır, topla Nihat tabanı ilə yaxşı oyunu Fəxri bu dəfə topu saxlaya bilmədi. Fəxri ilə Firuz topuğunda mübarizə aparırdı, top meydançana tərk edir. Bəli, hakimin gözündən yayınmadı, top meydançana tərk edəmişdi. Əhmədli avt atışını yerinə yetirir indi. Qapıya zərbə! İnanılmazdır. Qapçı komandasını bu episodda qoldan xilas elədi. Qismət Paşayev zərbə indirmişdi. Qapçı Qurban yaxşı reaksiyayla topu meydandan çıxarır. Küncdən zərbə təyin olunmalıdır. Bəli, Fəxri Abbasov topa yaxınlaşır. Görüşdə vurulan ilk qolun müəllifi topu oyuna daxil edir qapıya. Zərbə top qapının üstündən keçir. Nihat Cəfərovun zərbəsi istədiyi kimi alınmadı. Qurban Əkbərov topu oyuna daxil edəcək. Qapçı Qurban indi topu oyuna daxil elədi. Əhmədli yeni hücuma çıxa bilər. Görək Turxan, çox fəal Turxan bu görüşdə, yenidən Turxan sola çəkdi, indi sol ayaqla qapıya zərbə, dəqiq alınmadı. Kamran Məmmədzadə qapıdan zərbə ilə topu oyuna daxil edildi, lakin az qala Hüseyn topu qazanacaqdı. Qaraçıxı, indi hakim görüşü dayandırır. Qapçı yenidən qapıdan zərbə ilə topu oyuna daxil etmədi. Bəli, hakim də buna işarə verir. Kamran topu irəliyə göndərir. Yenidən Turxan. Turxan ötürməsi. Rəşid yenidən Turxan. Sola çəkdi. Qapıya zərbə indirir. Lakin Telman buna imkanı vermədi. Əhmədlinin hücumu davam edəcək. Qapıya daha bir zərbə alınmadı. Hər iki komandanın ifasında maraqlı görüşün şahidi oluruq, yəni görüş bir qapı üzərində getmir. Turxan, top Turxanda da ötürmə verir, lakin Telmana dəyən top meydanı tərk edir. Əhmədlinin hücumu davam edəcək, üçüncüdən topu oyuna daxil edirlər. Turxan başladı. Toğrul qapıya zərbə indirir, qapçı topu qaytardı, indi Qaraçıxır, bəli, Qaraçıxır topu oyuna daxil idi. Telman Əlizadə at atışını yerinə yetirəcək, irəliyə göndərdi, lakin Toğrul topun qarşısını kəsdi. Qaraçıxır topu almağı bacardı, yox, alınmadı. Yenidən Turxan, bu dəfə Turxana mani olur, amma Turxanın zərbəsi çox təhlükəli almışdı, az qala. Əhmədli yenidən hesabda, üzr istəyirəm, Əhmədli komandası az qala hesabda önə keçəcəkdir. Yenidən Əhmədli topladı, Firuz ötürmə, lakin bu topa çatmaq olmur. Meydan sahibi Qaraçıxır topu oyuna daxil edəcək. Hörmətli futbol azarkeşlər, qarşılaşmaya yeni qoşulan izləyicilərin diqqətinə çatdırım ki, Qaraçıxır yaşıl geyimdə meydanda da, Əhmədli isə göy geyimli formanı geyinib. İndi yox, qayda pozulmadı, altdan Qaraçıxır topu oyuna daxil edir. Yaxşı düşünülmüşdür, lakin qapçı Qurban topu ələ keçirir. Dərhal da Turxan ötürməsi dəqiq alınmadı, Fəxri yenidən Turxan.
Turxan hələ ki topladı. Qapıya zərbə! Qapçı Qurban bu topu çətinliklə olsa da qaytara bildi. Əhmədli hücumdadır. Təhlükəli gəlmiş Turxan. Sol ayağı ilə zərbə! Yox, bu dəfə də alınmadı. Düzdür, Turxan artıq bir dəfə qapıya dəqiq zərbə indirib. Hələ ki onun zərbələri ya qapıdan yan keçir, ya da qapıçı nəyə qadir olduğunu göstərir. Yenidən Turxan meydanın elə hər qarışı uğrunda mübarizə aparır. Qaraçıxır hücum qurmağa çalışırdı, lakin Toğrul onların bu hücumunun qarşısını kəsdi. Yenidən Turxan, lakin ötürməsi yaxşı alınmadı. Əhmədli hücumu devam edir qapıya. Zərbə və gol! Firuz Qəhrəmanov hesabda. Önə keçir Əhmədlini. Gözəl qol izləyirik. 10 nömrəli oyunçu Firuz Qəhrəmanov adını tabloya yazdırır. Əhmədli 2-1 hesabı ilə öndədir. Qaraçıxır. Oyuna başla yenidən Firuz. Fəallıq göstərir, lakin Qaraçıxır futbolçuları topu uzaqlaşdırırlar. Yenidən Firuz üçüncüdən topu oynağa daxil edir. İndi ev tapşırıq edir. Qol! Rəşid Məmmədov gözəl zərbə indirir. Maraqlı qolun şahidi oluruq. 3-1 inanılmazdı. Bir dəqiqə ərzində 2 dəfə Əhmədli Qaraçıxırın qapısına yol tapır. 3-1 qollar ard arda gəlir. Ötürmə dəqiq alınmadı. Dərhal Əhmədli irəli atılır rəqibin. Bu çaşqınlığına məharətlə istifadə etmək istəyirlər. Hüseyn indi top meydançana tərk edədi. Turxan Mustafayev topu oyuna daxil edəcək. Rəşid Turxan yaxşı qapıya zərbə, lakin elə 2-8 nömrə bir-birinə mane oldu bu episodda. Qurban Ələkbər top oyuna daxil elədi. Rəşid. Hələ ki top Rəşiddədir. Rəqiblərin əhatədən sayılır. Qapıya zərbə. Top qapıdan aralı keçir. Əhmədli komandası bu dəqiqələrdə təzyiqi artırıb və artırmaqda da davam edir. Artıq dəfələrlə Qaraçıxırın qapısına zərbə indirirlər. Daha bir zərbə. Çox təhlükəli zərbə idi. 8 nömrəli oyunçu Toğrul Verdiyevin zərbəsi qapının üstündən keçir. İndi qapıya zərbə indirir. Hüseynin zərbəsi idi. Kamran topu oyuna daxil elədi. Turxan qapıya zərbə, lakin bu dəfə də onun zərbəsi istədiyi kimi alınmadı. Əhmədli futbolçuları indi topa nəzər etdən tələb idi. İkincidən rəbə yenidən Firuz. Allahca hərəkətlər. Turxan ötürdü. Müdafiəçilər ona mane olurlar. Əhmədlinin hücumu yox. Qaraçıxır futbolçulara topu uzaqlaşdırmağa çalışır. Lakin hələ ki buna nail olmuyor Firuz. İndi 6 nömrəli oyunçu Hüseyindir. Hüseyin geriyə qapıya. Zərbə Rəşidin zərbəsi yaxşı alınmadı. Qaraçıxır topu oyuna daxil edir. Baş məşqçi Valiq Qurbanov kənardan futbolçularına öz göstərişlərini verir. Əhmədli yenidən hücum qurmağa çalışırlar. Toğrul ötürdü. Hüseyn yaxşı oynadı. Turxandır bu. Daha bir zərbə qapçı komandasını qolundan xilas edir. Rəşidin zərbəsi Fəxri indi. Yox, alınmadı. Fəxri Firuz qapıdan zərbə. Qurban. İndi rəqibin 2 futbolçusu Qurbanın üzərində şığıyırlar. Lakin Əhmədli futbolçulara topu itirmək fikrində deyirlər. Yenidən Əhmədli sol üçün hücum qurmağa çalışır. Turxan, Firuz. Bu dəfə top uzaqlaşdırılır indi. Əla bir fürsət var. Əhməd. Yox, qapçı. Təhlükəli oyun mu vardı burada indi? Hakim.
Qapçı bu episodda kobud oynadı. Qismət Paşayev yerdə qaldı. Yox, hakimin fikrinə görə qayda pozulmadı. Küncdən Qaraçıxır futbolçulara topu oyuna daxil edir. İçəriyə doğru ötürmək indi. Əhmədli yenidən hücum qurmağa çalışır. Qapıya zərbi indirir. Lakin top qapıdan yan keçir. Hörmətli futbol azarkeşləri, xatırladım ki, turnir Gənclər və İdman Nazirliyinin və Bakı Abadlıq. İndi gəlin bu hücumu izləyək, sonra söhbətimiz davam edir. Turxan, bu dəfə də Turxanın zərbəsi qapıdan aralı keçir. Turnir Gənclər və İdman Nazirliyi ilə Bakı Abadlıq xidmətinin birgə təşkilatçılığı keçirilir. Turnirdə 32 Bakı və kənd qəsəbələrinin ibarət komandalar iştirak edir. Yenidən Firuz. Firuz topu aldı, indi Firuz özü ilə eləyir qapıya zərbə, lakin Əhmədlinin bu zərbəsi də qapıdan yan keçir. Əhmədlinin 3-1 üstünlüyü davam edir. Firuz geriyə Toğrul, bir qədər də geriyə, yenidən Toğrul. Allahca hərəkətlər, lakin top meydanı tərk edir ki, 8 nömrəlinin mübarizəsini izləyirdik. İndi Əhmədli top meydanı tərk edir. Qonaqlar topu oyuna daxil edəcək. Qapçı Qurbana bir qədər riskli ötürmələr. Turxan, Firuz. Firuz özü irəlməyə qərar verdi, lakin top meydanı tərk edir. Əhmədlinin hücumu davam edəcək. Turxan ötürdü. İndi Əhmədlinin hücumu, qapıya zərbə, top altdan meydana tərk edir. Rəşidin zərbəsidir. Rəşid daha bir zərbə, top dirəkdən qayıdır. Əhmədlinin hücumu davam edir. Turxan, hələ ki top Turxanda da geri oynayır. Hücumun cinaha dəyişir. Firuz sağla, yaxşı keçdi rəqibini. Firuz yenidən sağda ötürdü, lakin Qaraçıxır futbolçuları topu uzaqlaşdırır. Firuz Qəhrəmanov topu oynadı və beləliklə ilk hissə başa çatır. Qısa fasilədən sonra yenidən birlikdəyik.